Ümid gözlərini açan kimi cəza çəkmə müəssisəsinə düşüb, o törətmədiyi cinayətin cəzasını çəkir. Anasının təsadüfən törətdiyi cinayətin cəzasını. Amma Ümid tək deyil və Ümidin taleyini yaşayan neçə balaca var. Şəhla bir uşaq anasıdır. Balaca oğlu Eltac ağır xəstə olduğundan onun müalicəsi üçün ailə Yevlaxta fermalardan birində 200 manat müqabilində işləmək təklifini qəbul edib. Sonradan vəd edilən məbləğdən 50 manat kəsilib. Şəhla gözlərinin qabağında balasının günü-gündən əriməsinə dözə bilməyib. Neçə ay keçəndən sonra dedilər pul 150 manatdır. Elə biz də dedik ki, çalışın özünüzə çoban tutun da, bizim uşağımız xəstədir, biz ona müalicə etdirə bilməliyik. Qulağıma sırqalını çəkdim, aptekdə stolun üstünə qoydum ki, uşağa süpürgə keçirib dərmanını verməlisiniz. Bir zalım təsadüfün qurbanı olub Şəhla. Ancaq pulunu ödəməkdən ötürü işləməyə getdik, ayrı çoban da var idi. Bir kəlmə dedim ki, heyvanları qaytar, taxlada olmasın. Həm bizim çörəyimizdə, həm də ki, xazeyin icazə vermir də taxlada olmağa. Nələr söyüş söydü, öz əlində mal heyvan qaytardığı ağacına məni döydü. Bağışlayın, özür istəyirəm, hamilə qadın, mən qalxdıqca ağacdan vurdu, çöktüm ayağının altına. Elə oldu ki, əlində qoyun qırxan qayçı var idi. Gördüm ki, qayçı ilə məni belə vurmaq istəyir. Qayçını əlimdən aldım ki, belə atam əlimdə qarnına dəydi. Cinayət Məcəlləsinin 120-ci maddəsi ilə mühakimə olunan Şəhla Muxtarova 7 il azadlıqdan məhrum edilib. Artıq il yarımdır həbsxanada olan Şəhla körpəsini də burada dünyaya gətirib. İndi həbsxana divarları arasında ümidini 8 aylıq balası Ümidə bağlayıb. Yoxsa dəli olardı, özü belə deyir. Aytac Əfruzə, eşqim Eltac yuxularını tərk etmir. Bu yuxulardan ayılmaq istəmirəm deyir. Birdən oynayıram uşaqlarla, birdən ailəm ki, yuxudur, heç olar ki, tərpinmək niyyətim olmur da, yerimdən qalxa bilmirəm. Qarşıda hələ 6 illik məhbəs həyatı var. Bunun 4 ili balaca balası ümidsiz keçəcək. Qanunvericiliyə görə uşaq 3 yaşına çatdıqda məhbəsdən çıxarılaraq ya uşaq evlərinə, ya da qohumlara verilir. İndi həm ana, həm də bala ağlayır azadlığa qovuşmaq üçün. Ən böyük arzum azadlıqda yaşamaq. Sevinç İbrahimova, Əli Hüseynov, ATV Xəbər.